Amerikalı döyüşçü Dustin Poirier, Rusiyalı idmançı Habib Nurmagomedov'un məğlubiyyətindən dərhal sonra emosional açıqlama verib. Axar az xəbər verir ki, Poirier döyüşə yaxşı hazırlaşdığını deyib. Mən bilirdim ki, o mənə hücum edəcək. Döyüşə hazırlaşanda heç bir küncü kəsmədən hər şeyimi döyüşə verirdim. Mənə elə gəlirdi ki, bütün kariyerim yalnız bu döyüş üçündür. Yəqin ki, mən daha çox şey edə bilərdim. Mən həqiqətən hazır idim. İndi hər səhər yuxudan oyanıb güzgüyə baxıb bu döyüşün nəticələrini xatırlayacağam, deyə o bildirib. Poirier açıqlama verərkən göz yaşlarını saxlaya bilməyib. Qeyd edək ki, tərəflər arasında UFC titulunu qorumaq uğrunda döyüş şənbə günü Əbu Dabidə baş tutub. Döyüş Nurməhəmmədovun 3-cü raundundakı boğucu fəndən sonra dərhal dayandırılıb.